Xalq artisti Mələkxanım Əyyubovanın həyat yoldaşı polis polkovniki Xosrov Nəcəfov vəzifəsindən azad olunaraq təqaüdə göndərilib. Mələkxanım Əyyubova həyat yoldaşının təqaüdə göndərilməsinə münasibət bildirib. Polis sistemində yaş həddi 55-ə qədərdir. Həyat yoldaşım yüksək vəzifədə çalışdığına görə ona 5 ildə artıq etimad göstərdilər. İndi qanuna əsasən təqaüdə çıxdı. Xalq artisti həyat yoldaşının başqa vəzifəyə getməsi haqqında suala cavabda deyib. Yenidən vəzifəyə getməsi Allahın qismətidir, onu bilmək olmaz. Məlumata görə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti Alayının Xidmət üzrə Komandir Muavini Polis Polkovniki Xosrov Nəcəfov vəzifəsindən azad olunub.